Qubanın Qarxun kəndində baş verən yanğının söndürülməsi üçün yerli icra strukturları və sakinlər səfərbər olub, o cümlədə hadisə yerinə yanğın söndürən maşınlar göndərilib. Qarxun kəndi rayon mərkəzindən 75 km məsafədə və çətin relyef ərazidə yerləşdiyindən alovun söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri də cəlb olunub. Güclü yanğın nəticəsində 3 ev və 7 ailəyə məxsus ot tayası yanıb. Sakinlərdən isə xəsarət alan olmayıb. Hadisə yerinə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev də gedib. Emin Vaqifoğlu, Səbuy Sadiq, Baku TV.